Sabah Azərbaycan və Türkiyə Hərbi Hava Qüvvələrinin Mustafa Kemal Atatürk 2023 birgə taktiki təlimi başlayır. Proses oktyabrın 22-25 tarixlərində Bakı, Naxçıvan və işğaldan azad edilən ərazilərimizdə daxil olmaqla bir neçə istiqamətdə keçiriləcək. Təlimə hər iki qardaş ölkənin müxtəlif qoşun növündən çox sayda texnika, artilleriya və aviasiya vasitələri, eləcə də mühəndis texnikası və kiçik botlar cəlb olunub.